Salam herkese, mən Fəxri Əsədov. Yeni videomuza xoş gəldiniz. Bu günləri sizlərə 28 barmaq peradoklu bir Vaz 2107 çəkirik. Hal-hazırda gördüğünüz kimi Vaz 2107 ilə üz-üzə baxışırıq. Yəni ilk dəfədir ki 07 bu qədər mənim çiynimə yaxındır, onu deyə bilərəm. Son günlərin trendi deyərdim. Bu avtomobil Instagramda keşfet, TikTok, Facebookda hər yerdə də yoldan keçən hamı deyir ki, qaqa 07-ni görmüsən, peradok veriblər, dəli peradok veriblər falan filan söhbətlər və sağ olsun mən də avtomobilin sahibinə o kuruğa yazdım, vurğundur, Şahindir, qardaşdır, adını bilmədiyim. Onlara yazdım, sağ olsunlar, şərait yaratdılar ki, biz bu avtomobili bu günləri çəkək, sizə təqdim edəyək və bu videomuzda bu avtomobillə bağlı hər bir şeyi açıqlayacağıq ki, niyə, səbəb nədir, qardaş, nə ehtiyac var idi və s. Əsas məsələ, məqsəd trendə düşmək idi, onu bacardılar, istədiklərini əldə etdilər, onu deyə bilərəm rahatlıqla. İndi keçək yavaş-yavaş avtomobil haqqında sizə məlumat verib. Avtomobilimiz, yəni bu günləri motordur, karovkadır, at gücüdür, o söhbətlər yoxdur. 75 at gücüdür, standart. 2006-nın 07-sidir. Prosta bilirəm ki, hamımıza maraqlı olan buradakı peradok söhbətidir. Çünki qeyri-adi olan söhbət burada budur. Deməli, bizim burada 28 deyiblər, o qədər barmağım olmadığı üçün saya bilmədim. Gərək 5-6 nəfər olsun ki, 5-6 yox. Deməli, 3 nəfərlə rahat bunu eləmək olar. Hardasa bu mənim 8 barmağım, 20 də var da, 20 zazoru var hələ. 20 barmaq belə bura kimi çıxır gedir. Və avtomobilin rahatlıqla damkrata qaldırmaq zat söhbəti yoxdur da. Şpor getmək, şporu 2.50 gedə bilirsən də o dərəcə rahatdır. Nə bilim, krılon altın yumaq olsun, çürüyün çıxartmaq rahatdır da hər şey. Girdim bir də, baxdın ki, hə, qaqaş, burada çürüyü var, və bu qədər rahat. Amma təbii ki, məqsəd o deyil, ona görə eləməyiblər bunu. Avtomobil, yəni, bu formada sürülür. Yəni, videomuzun əvvəlində kadrlardan gördüyünüz kimi avtomobilimiz sürülür. Sadəcə bu qədər də yox da, yəni rahat rayonaza da gedə bilmərsən də bununla. Sadəcə avtomobil belə 20, 30, 40, 50 bu sürətə qədər qalxa bilir və avtomobili bunu eləməkdən məqsəd nədir? Avtomobil, yəni artıq hamı xəbər var ki, giveaway-ə qoyulacaq, bir nəfər qalib seçiləcək, ona veriləcək, o udacaq və bir diqqət çəkmək üçün bu avtomobili belə eləyiblər və çəkir, yəni həqiqətən o dəqiqliyinə sizə deyə bilərəm. Və avtomobil hal-hazırda belə deyim, maket formadadır. Yəni, maket kimidir. Qoy dursun, bax, özün üçün həzz al. Amma da şəhərdə sürmək zad o deyil də, o düzgün deyil. Onu sizə deyə bilərəm. Və avtomobilə peradok necə verilir? Deməli, bizim stabilizatorun rezininə bax, sən Allah, üzümə baxır orada, purjunun altında. Deməli, bir dənə burada stabilizator rezini var. Üstdə də, neçə dənədir üstdəki? 5 dənə pastavka. 5 dənə də pastavka üstdə var. Canlılar yəqin ki, bu kadrları çəkib və qardaşlar görüblər ki, yox, bu o deyil, az qalxdı, 10 barmaq qalxdı, 8 qalxdı, o dəqiq bilmirəm. Belə bir dəmir gördüyünüz kimi kəsib, deşib, buradan qaldırıblar və avtomobilimizin gördüyünüz kimi qabaq tormuzları, yəni yoxdur, hal-hazırda ləğv olunub. Onu qeyd edeyim ki, biraz perebo işləyir, benzin çata bilmir, üzü yuxarıdır deyə. Yağın darıda işığı yana bilər, çünki göydətdə motor başa ona görədir. Bugünkü videomuzda bagaj testi eləməyəcəyik, bagajımız nə boydadır zat. Amma rahatlıqla onu deyə bilərəm ki, bura bir əmisi. Bir əmisi burada rahatlıqla dura bilər. Yəni o boyda hündür peradokumuz var. Qalanını artıq siz düşünün. Amma ən zərri də özdə. Qəşəng. Ən optimal söhbət nədir? Avtomobili moykaya verəndə qaqaş o moşkilər orada, qaqa bir dənə sürüm, suyu tökülsün söhbəti burada yoxdur. Çünki elə buradan vurdun, oradan elə axırdan gelib töküləcək, çıxıb gedəcək bu. Hər şey əhladır, bombadır. Çox uzatmayacağım videomuzu, amma məsələn peşkotka odur da, onu deyə bilərəm sizə. Yavaş-yavaş keçək avtomobilin qabaqdan gəldi, üzü belə aşağılara tərəf. Arxa hissəmizdə
zavod purjundur. Prosta zavod purjunun da üstünə 5 dənə pastavka qoyublar ki, o olmasa bu artıq yerə dəymiş formada olacaq və avtomobil təbii ki, hərəkət eləməyəcək vəbşə. Ona görə də 5 dənə pastavka atıblar ki, heç olmasa getsin. Amma yenə də avtomobilin arxası dəyir. Əsas da ki, səs boğucunun başlığı. O sırtıq kimi elə hara gəldi sürtülə-sürtülə gəzir səhərdən. Özümüzdə şahidik. Keçək arxa tərəfimizə. Yəni 07 ola, arxası yerdə, qabağı göydə. Bu spişkalardan olmasa olmaz. Standartda əslində həmişə mən bunu zadini də görürdüm. O palit eləməmək üçün zadiniyə qoyurlar ki, haçan atacam zadiniyə. Amma qardaşlar belə qoyublar. Bu da deyilənə görə, yəni mənə belə bir məlumat gəldi ki, 7 katdana qaqa başa düşürsən, 7-nidir. Bir dənə bu maşındadır bu spişkadan. Amma xahiş edirəm, gecə özünüz düzəldib mənə atmayın ki, qaqa bir dənə deyil zat, o söhbət eləməyin. Çünki avtomobil artıq hazır olandan sonra ikinci, üçüncü əkizləri çıxmağa başladı ki, qaqaş biz 30-35 biz yuxarı raketə kimi gedirik də qardaş, görək axırımız nətər olacaq. 2 barmaq. 2 barmaq bizim burada minimalla bir dənə götürəcəklər bu. 2 barmaq bizim burada zazorumuz var. Gördüyünüz kimi o da biraz le eləyən kimi, xotlanan kimi o da biraz başlayır tərpənməyə. Amma belə rahat, belə otura bilirsiniz. Oturanda biraz da arxa çökür. Bagaj çökür da az qal. Hə. Evet, var da 07'de o söhbət var. Girir özü çıxır. Amma belə bir şeydir. Konkret lowrider'dır bir dənə. Sana da bir dənə şey çək. Nasatka var, kəllə vuracaq bax. Yəni belə. İstəyirəm avtomobilin sürüş pozisiyasını da sizə göstərim. Yəni avtomobili belə sürməyə çalışanda hər tərəf pərdədir. Bir dənə pərdə tül mərkəzi reklam olardı da bu videoya da. Bu inşallah ki üstümüzə gəlməz deyəcəkdim. Gəldiniz, qardaş. Standartda belədir də. Bunda belədir. Girdim bunun içinə, qardaşım. Şöh. Yəni Allah heç də görmürəm, çox qaradır. Pərdə var da bura, demirəm, pərdə reklamı. Düzəltdim. Hə. Yəni belə. Söhbət nədir burada? Siz avtomobili sürəndə 7-ci mərtəbəni görürsünüz, başqa heç nə. Uşaqlar yoxlayıblar, 9-cu mərtəbəyə dalini atıblar dünənlər gecə. Normal effekt verir, özü LED-dir. Vırıb reski qonşu çıxıb ki, gecə yarısı nə oqqadı verirsiniz. Amma mən biraz sürməyə çalışdım, ya qarajdan heç olmasa çölə çıxartmağa çalışdım. Elə bil ki, ən rahat yoldan belə izah edeyim sizə. Elə bil ki, ancaq padyom qalxırsan. Özü bərk padyom qalxırsan, başqa heç nə. Çünki belə tuturam, baxmaq istəyirəm. Yaxın 2 metrə yoxdur. Özümü tır şoförü kimi hiss edirəm, görmür yaxınında başa. Amma belə rahat, elə 07'dir də başa düşsən. Prosta gərək bildiyin yollarla gedəsən ki, biləsən ki, qabağında nə var, nə yox. Amma əsas odur ki, can rahatçılığı nədir ki, korobkaza da altına girmir də. Ən azından qabaqdan keçir, arxaya dirənir. O deyə bilərəm sizə. Momo rulumuz var. Maşını istəmirəm xotlayım sizə. Qardaşım bir dənə səsini göstərsin. Qəşəng. Qardaşım pasosun ruqun verdi bir dənə belə hazır. Çox istidir. Sağ çölə. Baba. Zərgər işi bax. İdeal. Bir 5-7 Lexus'dan düşürəm. Bəli. Belə də düşürük. İstəyirəm biraz qabağa dalı eləyim siz üçün görün də təqribi nətər bir şey olur. Bir dənə tül mərkəzi ilə danışmadın da mən üçün. Məni ancaq qabaq patpresdən görə bilərsiniz. Yəni buna bax, razvala bax səncə. Millət, videomuz bu qədər idi. Videomuzu zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.